Qasımov Kamran Faziloğlu 20.02 2001-ci ildə Gədəbəy rayonunun Şınıq mahallının Qaravəllər kəndində anadan olub. 2007-ci il Sabunçu rayonu Zabrat qəsəbəsinin 192 saylı tam orta məktəbinin 1-ci sinifinə daxil olur. 2016-cı ildə həmin məktəbin 9-cu sinifini bitirib 14 saylı Bakı Peşə liseyinə daxil olmuşdur. 23.07.2019-cu ildə Gədəbəy rayonunun hərbi komissarlığı tərəfindən hərbi xidmətə çağırılmışdır. Xidmətə Füzuli rayonunun Çocuq Mərcanlı kəndində en sayda hərbi hissədə başlamışdır. 27 sentyabr 2-ci Qarabağ müharibəsi zamanı döyüşlərdə iştirak etmiş və Xocavənd uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. Şəhidimiz Zabrat 1 qəsəbəsində yerləşən Şəhidlər xiyabanında dəfn olunmuşdur. Bugün 27 noyabr 2022-ci il tarixində Zabrat 1 qəsəbəsində yerləşən Nur Xeyşər evində şəhidimizin 2-ci il dönümü ilə əlaqədar anım günü keçirilmiş, onun adına ehsan süfrəsi verilmişdir. Tədbirdə Azərbaycan Respublikasının Şəhid Ailələri və Qazilərinin Müdafiəsi İctimai Birliyinin sədri Tahir Məmmədov, Hüquqi İşlər üzrə müavini İlyas Əhmədov, həmin İctimai Birliyin Sabunçu rayon şöbəsinin sədri Kamil Babayev, Vətən Bağı İctimai Birliyinin sədri Emin Tarverdiyev, Qanun Yol saytının rəhbəri Akif Süleymanlı, İnkişaf İnternet Televiziyasının rəhbəri Nahid Cavanşıroğlu, İnkişaf İnternet Televiziyasının xüsusi müxbiri Elşən Əliyev, şəhidimizin ailə üzvləri, şəhid ailələri və qazilər iştirak etmişdilər. Onu da qeyd edim ki, şəhidimiz Kamran Qasımov vətən müharibəsi zamanı Füzuli istiqamətinə gedən döyüşlərdə şəhid olmuşdur. Göstərdiyi qəhrəmanlıqlarına görə vətən uğrunda Füzulinin azad olunmasına görə və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilmişdir. İnkişaf TV Elşən Əliyev. Salam, hər vaxtınız xeyir olsun, hörmətli İnkişaf TV izləyiciləri. Biz hal-hazırda Zabrat 1 qəsəbəsində yerləşən Şəhidlər xiyabanındayıq. Bugün şəhidimiz Qasımov Kamran Faziloğlunun 2-ci il dönümünə əlaqədar şəhidimizi ziyarətə gəlmişik. İlk öncə onu da qeyd edim ki, şəhidimiz Qasımov Kamran Faziloğlu 2001-ci ildə Gədəbəy rayonunda anadan olmuşdur. 2007-ci ildə 1-ci Zabrat qəsəbəsində yerləşən 192 saylı tam orta məktəbin 9-cu sinifini bitirdikdən sonra 2016-cı ildə Bakı şəhəri 14 saylı Peşə liseyinə daxil olmuş və liseyi bitirdikdən sonra Gədəbəy rayonu hərbi komissarlığı tərəfindən hərbi xidmətə çağırılmışdır. 2020-ci ilin 27 sentyabrında şəhidimiz Qasımov Kamran Faziloğlu Xocasən istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Şəhidimizin qəhrəmancasına şəhid olmuş şəhidimizə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən vətən uğrunda medal ilə tərtib olmuşdur. Biz hal-hazırda 1-ci Zabrat qəsəbəsində yerləşən şəhidimizin ziyarətinə gəlmişik. Buradan sonra Zabrat 1 qəsəbəsində yerləşən Şəhidlər xiyabanında şəhidimizi ziyarət etdikdən sonra şəhidimizin adına Zabrat qəsəbəsində yerləşən Nur Xeyşər evində onun adına ehsan süfrəsi veriləcək. Biz də İnkişaf İnternet Televiziyası olaraq rəhbəri Nahid Cavanşıroğlu və xüsusi müxbir Elşən Əliyev olaraq biz də həmin mərasimdə iştirak edəcəyik və həmin yerdən də görüntüləri sizə təqdim edəcəyik. Hal-hazırda şəhidimizin ziyarətində yerli icra orqanının nümayəndələri də iştirak edirlər. Biz də həmin görüntüləri sizlərə təqdim edirik.
sağ ol. Allah razı olsun. Çok sağ olun. Allah razı Azerbaycan'ımızın derdimize şerif olan her bir kese üste şerif görmüyor. Ben burada olmak isteyen 10 binlerle, 100 insanlar var. Sinyalimizde olmak istiyorum. Çok sağ olun. Sizin var. Allah sizin başınızı başımızı diyorsun. Bunları bu ruhu siz verdiniz. Siz bunlar, bunların içinde böyle bir ruh vardı. Görmemiş ki biz onları. Tanımamış ki sonra. Bu Bab Ocağının 4. şehididir. Dördüncü şehidi, əmləri müharibə veteranıdır. Qasımovların. Bəli, Qasımovların. Atası müharibə veteranıdır. İki əmsi Qarabağ əlilidir. Yəni, bu döyüşçülərin, vətənpərvər insanların içində döyüldü. Mən bilirdim ki, bu müharibədə, bunu da gözləyirdim ki, Kamran bu zirviyə qalxmağını. Çünki qoçaq idi, mərd idi, aləcanlı idi. Özüm də bilməmişəm mənim. Belə qəhrəman böyütmüşəm. Bütün şəhid analarımız Allah, hamısı vallar. Şəhidlərimizin məqamını ucu eləsin. Zaten ucu eləsin. Qadın yerləri cənnətdir. Allah sevdiyi bəndələrini onları bu dünyada qonşu eləsin. Onlara yaxın olmaq nəsib eləsin. Sağ olun. Sağ olun. Var olasınız. Sağ olun. Sağ olun. Necə yazdan danışım ki, vəziyyət şaxtalı qışlı. Necə mən bayram edim ki, bir ananın gözü yaşlı. Bir şəhid vermiş ananın, ürəyin heç nə unutmaz. Onları heç kim unutmaz. Sigaret bir-birinin ardına qəndən calanarmış. Atanın qəlbi yanan, ateşə barmaq dayanarmış. Bu yanan qəlbi nə bir söz, nə də bir cümlə soyutmaz. Onları heç kim unutmaz. Onları heç kim unutmaz. Dərdi yazam, sanmaq mı olar? Otsuz bu qədər, yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Bu dərdi yazam, sanmaq mı olar? Otsuz bu qədər, yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Hörmətli izləyicilər, hal-hazırda biz şəhidimiz Qasımov Kamran Fazilovunun 2-ci il dönümü ilə əlaqədar Zabrat qəsəbəsində yerləşən Nur Xeyrşər evindəyik. Onun adına ehsan mərasimi düzənlənib. Hal-hazırda şəhidimizin anası ilə bir yerdə istərdik. Şəhidimizin anası çətin də olsa şəhidimiz. Mən ilk öncə öz təşəkkürümü bildirirəm sizlərə ki, bu gün bizi tərk qoymadınız. Bizim dərdimizdə şərik oldunuz və bizim yanımızda oldunuz. Allah sizdən razı olsun. Mən də Şəhid Qasımov Kamranın anası, adım Nailə. Kamranla mən qurur duyuram. Fəxr elənəsi bir oğuldu. Ailə canlı, atıya bağlı, anıya bağlı bir oğul olubdu. Bugün də Kamranın atasının doğum günüdür. Bugün Azərbaycanımızın üç rəngli ucalarda dalğalanan bayrağını atasına hədiyyə eləyibdi. Və öz canını vətənə qurban veribdi. Və
Kamran bu baba ocağının, Qasımovlar soyadının baba ocağının 4-cü şəhididir. Kamranın atası da müharibə veteranıdır, əmləri də müharibə veteranıdır. Yəni iki əmsi Qarabağ əllidir. Yəni Kamran müharibə veteranlarının, şəhid ailələrinin içində boya başa çatıb, vətənpərvər böyüyüb, ruhda böyüyüb, vətənpərvər oğlu olub. Qanınla torpağa can verən, canınla Qarabağı Azərbaycan edən bir oğuldu. Və nə qədər acı da olsa, mən Kamranla fəxr eləyirəm. Onun adınla fəxr eləyirəm. Düzdür, çox çətindir ayrılıq həsrəti. Mən heç valideynlərə arzulamaram ki, evlad acısı görsün. Amma çox uca zirvədədir. Çox sağ olun. Nahid qardaş, var olun, Allah sizlərə can sağlığı versin, Allah sizləri qorusun. Nə qədər sizlər varsa bizim şəhidlər yaşayacaq. Mən də bütün Azərbaycan xalqından xahiş edirəm ki, bizim şəhidlərimizin heç vaxt yaddan çıxartmasınlar. Şəhid ailələrinin hər zaman yad eləyən, yada salan, yanında olan hər bir kəs Allah kömək olsun və Allah prezidentimizi qorusun. Bayrağımız həmişə uca zirvələrdə dalğalansın. Nə deyim? Çox sağ olun. Var biz olun. Sizin qarşınızda baş əyirik. Başınız sağ olsun deyirik. Şəhidlərimizə və cəmi şəhidlərimizə Allahdan rəhmət deyirik. Mən də sizin qarşınızda baş əyirəm. Əllərinizi öpürəm. Çox sağ olun. Çox sağ olun. Allah sizləri qorusun. Allah sizləri qorusun. Allah canınızı sağ olsun. Sağ olun. اللهم صل على محمد وآل محمد اللهم اغفر لنا والوالدين وللمؤمنين يوم يقوم الحساب على خصوص شهداء أذربيجان بحق سورة المباركة الفاتحة مع السلوات اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وآل محمد هاملغنا ديبي الله رحمة الله
rəsmi həddi olmuş Azərbaycan bayrağı və Kamran Qasımovun rəsmi daxil olur. Eşk olsun Azərbaycanın zəfər şəhidlərinə. Xalqımızı qorusun, millətimizi qorusun. Mən Şəhid Qasımov Kamranın anası. Kamran çox mehriban uşaq, ailəcanlı bir uşaq idi. Və mən Kamranla qürur duyuram ki, Kamranı mən belə vətənpərvər oğul böyütmüşəm. Və Kamranın baba ocağından Kamran 4-cü şəhiddir ki, şəhid oldu. Kamranın əmrləri müharibə veteranıdır. İki əmsi Qarabağ əllidir, bir əmsi şəhiddir, 94-cü il şəhiddir. Kamran bu şəhid ailəsinin müharibə veteranlarının içində vətənpərvər ruhda böyüyür. Cəm şəhidlərimizin ruhu şad, məkan cənnət olsun. Mən onu bildirməkdən bilirəm ki, bu gün Kamranın atasının doğum günüdür. Azərbaycanımızın üç rəngli bayrağını Kamran atasına hədiyə elədi. Çox sağ olun. Siz sağ olun. Allah şəhidimizin məkanını cənnət, məqamını uca etsin inşallah. Şəhidlərimizin ruhu qarşısında dərin ehtiramla baş əyirik. Məkanları cənnət olsun. Yanında olan bütün kollektivi, Kamil müəllim, Cavid müəllim də buradadır, buyurun. Niyaz müəllim də, bəli, buyurun. Aziz dilərimiz, əziz şəhid övladları, əziz şəhid ailələri, ataları, mən hər birinizə bugün şəhidimiz Kamranın anı günündə kəskinlik verirəm. Əqeyd etmək istəyirəm ki, bu qəhrəmanlar Azərbaycan Respublikasının ərazi bütövlüyü, süverenliyi, müstəqilliyi və konstitusiya quruluşu uğrunda Azərbaycan Respublikasının sərhədlərinin bərpa olunmasında öz qanlarını dökərək, İkidlik, şücaət və qəhrəmanlıq göstərərək Allah dərgahına uzanmışdılar. Yəni, şəhidlik zirvəsinə uzanmışdılar. Mən buradan qeyd etmək istəyirəm ki, 1988-ci ildən bu gün, bu dəqiqə qədər
Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda nə qədər şəhidlərimiz var, hamısı Allahın Qur'an-ı Kerimdə göstərdiyi kəlamaya görə şəhidlər eşidir, şəhidlər görür və şəhidlər insan simasıdır. Bu mərasimdə bugün bizim mübarizə deyiləmsizdir. Nailə xanım, mən bu sənin içindən Nailə xanım, mən sizə ürünləri demək istəyərdim ki, bu şəhidlərimiz ömürlükdə həm Kamran, həm də Kamranın simasında olan bütün şəhidlərimiz öz valideynlərinə tarihinin yazdığı ən böyük titulları verib. Yəni, şəhid sözü və alim sözü Allah-u Teala qırmızı rüzqa ilə qeyd edəndə yazır alimə doğum günündə, bir də şəhidə. Doğuldun, məkanın cənnətdir, sağ çinində yazır və nöqtəsini qoyur, bitdiyi günündə yazır. Yəni, şəhid sözü ilə, alim sözü ilə sıvay Allah-u Teala elçimə məkanın cənnət əvvəldən yazır, qalanın əməlinə görə yazır. Amma şəhidlərlə alimə ilk günə yazır, doğruluğu günə yazır. Allah rəhmət eləsin, şəhidlərimizə salam olsun deyirəm. Sağ olun. Mən də hər birə salam verdim. Azərbaycan Respublikasının şəhid ailələri, əllər, müharibə veteranlar, müdafiəsi ictimai birliyi olaraq Respublika Prezidentinin sərəncamına əsasən dövlətin qanununa əsasən biz şəhid ailələrinin qanun qoruyucusu olarsa qanun çərçivəsində onları həll etməyə hazırıq. Bizim dəstə borcumuzdur. Əgər haradasa bir qazinin vəzifəsi vətəni qorumaq etsə, bu günlər bizim vəzifəmiz xalqımızı, millətimizi, bu qəbirdə olan insanları qorumaqdır. Və biz həmişə söz vermişik ki, döyüş qutardıqdan sonra da, döyüşdən sonra da olan hansı kimi negatif hadisələr var, biz onları aradan götürməyə həmişə hazırıq. Amma qanun çərçivəsində. Onu da dövlət qanununa əsasən nizamlanır. Mən şəhid ailələri qarşısında baş əyirəm. Anaya evladı qaytarmaq olmaz. Heç vaxt kimsə deyədilər ki, deyə bilməz ki, mən evladı qaytara bilərəm. Amma sadəcə olaraq biz dinlərdən dəvər insan kimi, bir dost kimi, bir xalq kimi həmişə şəhid anaların yanındayır, şəhid ataların yanındayır, şəhid valideynlərindən həmişə başımız üstündə tuturuq, onlar uzaq tuturuq. Sağ olsunlar, var olsunlar. Evlad verdilər, evlad böyütdülər, evlad tərbiyə elədilər və vətənə qurban verdilər. Bu, vətənə qurban verməkdir. Onların qanları bu vətən torpağına qarışdı. Vətən torpağına qarışan şəhid həm bərəkət verir, həm torpaqlarının genişlənməsi, həm də demokratiyasında çox böyük köməkli olacaq. Torpaqlarımız şükür Allah, azad və azad vətəndaş olur. Azad vətəndaş kimi də Respublika ərazisində yaşayırıq və hara çıxsa da, hansı ölkələrdə olsa da başımız buca dik gətirir şəhidlərimizin sayəsində. Allah birinci Qarabağ şəhidlərinə də, ikinci Qarabağ şəhidlərinə, ümumiyyətlə şəhidlər ayrılmaq olmaz. Tüm şəhidlərə rəhmət olsun deyirəm. Allah onları cənnət qismət eləsin. Necə ki, cənnətdədirlər. Sağ olun, var olun. Mən ilk öncə bütün tədbirçilərini bir olan Allah inadıyla salamlayıram. Və burada olan şəhid valideynlərinin, şəhid ərlərinin qarşısında baş əyirəm. Biz Azərbaycan Respublikası Şəhid Ərlərləri və Mənəviyyətlərin Müdafiəsi İctimai Birliyinin mən İctimai İşlər üzrə Sədr Mavi Hüseyin Cavid və Zəfər TV televiziyasının redaktorunun birinci mavini olaraq buradakı bütün şəhid valideynlərinin hamısını Allahdan səbir diləyirik. Şəhidlərimizin məkanı cənnət məqamlarınız olsun deyirik, şəhidlərimizə salam olsun deyirik. Məlum məsələdir ki, 27 sentyabr 2020-ci ildə vətən müharibəsi başlayan zaman nəinki Azərbaycan nizamı ordusu, bütün xalqımız hamısı səfərbər oldu. Müzəffər Ali Başkomandanımızın qaldırdığı dəmir yumruq altında hamı birləşdi, əmrə yoldu. Və bugünkü bugün bu zəfəri, bu qalibəti çalmağımızda ən böyük bizə dəstək, xalqın dəstəyi oldu, millətinin dəstəyi oldu, birliyi oldu. Mən Vətən müharibəsi dövründə Müzəffər Ali Başkomandanımızın, Vətərə Prezidentimizin İlham Əliyev cənablarının qaldırdığı dəmir yumruq altında əmri olan qalqımı həmişə əmri olmağa, bir olmağa səsləyirəm ki, baxmayaraq ki, Vətən müharibəsi qutarıb, amma bizim şəhidlərimiz var, bizim yenə də düşmənlərimiz var.
Biz emre olayım, bir olalım ki düşmanlarımızın bağırı partlasın, görsünler ki Azerbaycan halkı şehit vermeyene bakmayarak yine ayakta da emre edebildi. Allah da var bir daha şehitlerimizin məqamımızı eləsin, məkanların cennet eləsin, şehitlerimize salam olsun deyirik. Mən bir daha Zəfər TV Beyin Televiziyasının rəhbəri Mərhəm Əliyev adından, Zəfər TV kollektiv adından və Azərbaycan Respublikası Şəhidərləri Əlləri və Maarif Vicdanlar Müdafiə İctimai Birliyinin adından bütün şəhid valideynlərinə, şəhid əllərinə dərinimizdən başsağlığı veririk. Allah səbrinizi versin deyirik. Qarabağ Azərbaycandır. Değerli bazılar, bu da bir təsadüf deyildi ki, şehidimizin anım günündə və ilk başlanışda Azərbaycan Respublikası şəhid ailələrinin əlilləri və müharibə veteranlarının hüquqları müdafiəsi İctimai Birliyinin kollektivinin çıxışında əzan səsi səsləndi. Ona görə mən çəkilişdə də xahiş edirəm ki, dayanam, əzan qutarsın, çıxışımızı davam edirəm. Allah cəmi müsəlman aləmini ordan alıbdan, müharibədən qorusun inşallah, bir daha ölkəmizin şəhidi olmasın. Bildiyiniz kimi bugün həqiqətən də görürəm ki, Azərbaycan xalqı həqiqətən də həmrəkdir, birdir və bir-birlərini heç vaxtı tək tənha qoymurlar. Layə xan bizim təşkilatın üzvüdür şəhid anası kimi və mən də Azərbaycan Respublikasının şəhid ailələrinin, əlilərinin, müharibə veteranlarının, hüquqlarının müdafiəsi İctimai Birliyinin aparat rəhbəri və eyni zamanda Sabuncu rayon təşkilatının sədri kimi daima bu 20 bacı ilə bir yerdəyik. 20 bacı ilə. Çünki onlar profidə də adı qoymuşdular doğmaların və 20 bacının bir qardaşı, amma sonra qadın məllim gəldi, oldu 2 qardaşın 20 bacısı. Mən bu bazılarla fəxr edirəm, gürür duyuram və eyni zamanda bu təşkilatın Sabuncu rayon üzrə sədri olmasından da gürür duyuram ona görə ki, mən qəhrəmanlarla, yigitlərlə, o yigitləri böyüdən analarla həmkarlıq edirəm və onların sosial, hüquqi və əsmərin qeyd etdiyi kimi hər bir probleminin həlli üzrə İctimai Birliyi olaraq çalışırıq və bu gün də xidmətimizi davam etdiririk. Bir şey açıqlamaq istəyirəm ki, şəhidimizin adı mənim həm atamın adıdır, həm də üzr istəyirəm övladımın adıdır, Kamran. Mən həqiqətən də mənim üçün çox çətindir, bax bu, iminli bax bu tədbirdə çıxış etmək mənə çox çətindir. İnanın, həqiqətən çətindir. Çünki bax, mənə məlumat daxil oldu, bizim rəhmətli gedəmimiz var idi, onu dəfn eləyib, uşaq çıxdım yardım bura. Şəhidlər xiyabanına çata bilmədim. Sizə təşəkkür edirəm ki, bizi unutmadınız, bizi də dəvət edədiniz, bu möhtəşəm tədbirdə biz də iştirak edədik. Düzdür, tədbir deyil, xeyirlə şəhid qardaşdır, amma şəhidimizi anırıqsa biz kədərlə anmamalıyıq. Qürurla, sevinclə, gülər üzlə anmalıyıq. Niyə? Səbəb var. Çünki biz məğlub olmamışıq ki. Biz qalib olmuşuq. Ali Başkomandanımızın xarici ölkələrdə çıxışlarına diqqət edin, görün nə deyir. Yəni, biz əgər məqlub olsaydıq bugün, bax, belə kədərli anda oturub tədbirimizi davam etdirərdik. Amma kədərləmək lazım deyil. Sevinclə, yürürlə. Biz bu lazım olan kəlmələri, tarixi, Cənab Sədir Tahir Məmmədov qeyd elədi ətraflı. Mən artıq o tarixə dönmək istəmirəm. Amma şəhid analarına, qazi analarına, çünki onlar da canlı şəhiddirlər, şəhidlərimizin şahididirlər. Ona görə də mən hər birinizdən xahiş edirəm ki, çıxışlarınızda şəhid haqqında çıxış edəndə qazilərimizi unutmayaq. Çünki qazilərimiz olmasaydı, müharibə döyüşçülərinin iştirakçıları olmasaydı, o şəhidlərimizin
düşmənin ərazisindən belə çıxarda bilməzdi. Kim elədi bunları? Azərbaycan döyüşçən oğulları, qazilər, müharibə veteranları. Ona görə də mən hər birinizdən xahiş edirəm ki, həmin müharibə veteranlarının adları da çəkilsin. Qazilərimizin də adları çəkilsin. Onsuz da başqa yerdə çəkilməyəcək. Bari heç olmasa belə anam günlərində çəkilsin. Çünki bax, bu insan, bax, bu yaxın tarixi deyilən, biz Qarabağdaydıq. Bax, bu insan o qədər əziyyət çəkdi ki, bax, bizim cənab sədr. O qədər əziyyət çəkdi ki, o əziyyəti siz görsəydiniz, valla nə bilim, o diri-diri ağlayardınız. İnanın belədir, həqiqətdir bu. Biz orada nə stres kestik, nə ağır bir əzab çəkdik, onu bir Allah bilir. Ona görə də qazilərimizi mütləq yada salmaq lazımdır. Eşq olsun Azərbaycan Respublikasının müzəffər ordusuna, eşq olsun Azərbaycan Respublikasının qazilərinə və şəhid ailələrinə. Ona görə də, bax görürsünüz, çox yavaş görürsünüz, niyə belə yavaş görürsünüz? Mən bütün tədbirlərdə görürüm ki, çox yavaş, bu şəhiddir, bu qəhrəmandır, bu sizlər üçün canına fəda edir. Ona görə də xahiş edirəm, gürültülü alqışlarını alqışlar. Şəhidlərimiz bu alqışa layiqdir. Şəhid anaları, şəhid ataları bu alqışa layiqdir. Qazilərimiz bu alqışa layiqdir. Yavaş yavaş, yəni bu, yəni çətin deyil, çirkəli bir günlə. Ona görə də xahiş edirəm hər birinizdən. İlk öncə diqqətinizə görə təşəkkür edirəm. Allah şəhid ailələrinə səbir versin. Mənim gözəl bacım, mən sizi çox istəyirəm. Sizin Əsirdə xanımı, Solmaz xanımı və digər anaları. Bax, adı yadmaq. Zeynəb xanım. Zeynəb ana, çox özür istəyirəm. Tədbirdə iştirak edəmədim, səbəbini də dedim sizə. Deməmişəm, sizə deyəcəm də. Yəni, bundan sonraki ömrünüzü də gülürlə etsin. Var olun, sağ olun. Diqqətçə görə təşəkkür edirəm. Hürmətli tədbirçilər, var mənə bağışlayın, mənə xahiş edəm kənar olsun. Mən işitdiyimə görə nə qədər çətin olsa da, ağır olsa da, bugün şəhidimizin atasının doğum günüdür. Və bu münasibətlə də biz ictimai birlik olaraq və Zəfər Tepe kollektiv olaraq şəhidimizin atasına uzun ömür can sağlığı diləyirik. Allah da onu yaşatsın, həyatda var eləsin ki, şəhidlərimizin adında yaşansın. Bir daha sizlərə uzun ömür can sağlığı arzulayırıq. Mən çox üzr istəyirəm. Burada mən əvvəllər də qələm sahibi olmuşam, jurnalist olmuşam. Ona görə mənim həmkarlarım burada iştirak edir və xüsusilə İnkişaf TV, Zəfər TV və İnkişaf TV-nin şəxsən rəhbəri Nazir Cavanşıroğlu və bizim incə çiynində ağır yükü daşıyan və tarixi həqiqətlərə hərk edən İslam dininin qayda qanunlarına əməl edən xanımımız burada Səhnə xanım əziyyət çəkir və operatorumuz qardaşımız adım bilməsin də əziyyət çəkir. Ona görə eşq olsun mətbuatımıza, eşq olsun söz azadlığına. Çünki Azərbaycan Respublikasının Konstitusiyasının 47-ci maddəsindən və kütləvi informasiya vasitələri haqqının qanunvericiliyinin 8-ci maddəsindən əsasən şəffaf, təmiz, düzgün, dürüst çəkiliş aparan bizim televiziya əməkdaşlarımız var və Zəfər TV-nin rəhbəri, şəxsiyyətinə hörmətlə yanaşdırım və dostum, qardaşım Məhrəm müəllimə də təşəkkür edirəm və onun kollektivinə təşəkkür edirəm. Raziyyə xanıma şəxsən təşəkkür edirəm ki, daima hər bir işinə gücünü atır, şəhid ailələrinin, tədbirlərinin aparıcılığını və rəhbərliyini edir. Çox sağ olun, hər birizə təşəkkür edirəm. Azərbaycan jurnalistlərinə eşq olsun, Allah sizi var eləsin. Çox sağ olun, minnətdaram. Çox sağ olun, dəyərli tədbir iştirakçıları. Biz İslam dininə uyğun məclisimizi davam etdiririk. İndi bizim dəyərli hacımız öz deməli dini ayələrdən oxusun. Sonra biz tədbirimizi davam edəcəyik. وَآخَرِينَ مِنْهُمْ لَمْ يُؤْمِنُوا مَثَلُ الَّذِينَ حُمِّلُوا التَّوْرَاةَ ثُمَّ لَمْ يَحْمِلُوهَا كَمَثَلِ الْحِمَارِ يَحْمِلُ أَسْفَارًا بِئْسَ مَثَلُ الْقَوْمِ الَّذِينَ كَذَّبُوا بِآيَاتِ اللَّهِ وَاللَّهُ لَا يَهْدِي الْقَوْمَ الظَّالِمِينَ أَفَلَمْ تَشْرُوا فِي الْأَرْضِ
Sağ olsun Cenab-ı Prezident. Dünün akşamla danıştı. Diğer gün bakan gören oldu. Ne güzel. Kavrukalların bu İran'dan evvel de ve bu 2000'lerde de böyle muharebeler olup da Müslüman, kaç yürüyüştü. Bunu da müayyen bir yerlere okşatma olar. Bugün bizim ölçemize karşı kara yapmalar danışırlar. Çok danışırlar. Bunun göre kadın, kişi, hamı hazır olmalıdır. Geri gel, sebetlerimizi kurmaya. Biz Kasımoğlu'na 88. yıldan silah alıyoruz. Benim hatam da sabitti, veterandı, kardeşim de şahitti, şahit olup 93. yılda. Yani Kasımoğlu'lardandı. Bayağıdan danıştık, 4 tane şahitimiz var ama belli yoktu. 3000 şahit bu ve 93-94. yılda şahitlerimiz. 100 binlerle şehirlerimiz, hamısı bizimdir. Azerbaycan eğilinin şehri. Allah her birine rahmet eylesin. Yani lazım olarsa yine de şehirde olmalı. Her birimiz hazırız. Ben böyle başa çıkıyorum. Vatanımızın bir türlü yolunda, vatanımızın korunması uğrunda hamımız hazır olmalıdır. Bir daha meclis tıraşlarına hoş geldiniz. Yani hamımızın vazife borcumuzdur. Gelmeliyiz, gitmeliyiz. İştirak eylemeliyim. Allah Naila Hanım bana can sağlığı versin. Yaşadınız. Siz yaşadığınız müddette de ve sizin için şehit analarının karşısında her biriniz başa eğilir. Benim anam da şehit anasıdır. Yani ne demek istiyorum? Ne dayanmalı? Her yerde meğrum dayanmalı. Çok sağ olun Kasımoğullar neslinin davamçıları olan gençlerimize Kamran günü oğlumuz bir örnek oldu. Ve ben özüme borç bildim. Naila ananın söylediklerini kalemin diline aldım. Ve Uğur Yolu TV Az Saytı'nın tesis ettiği jurnalımızın ilk sayında bizim kahramanlık simboluna çevrilen Kamran Kasımoğlu'nun hayat hikayesinden eks olunan jurnalı ile istedim sizlerin huzurunda Naila Ana size təqdim edin. Gördüğünüz hayat hikayesi kalemin diliyle düzdür, bu bir kağıt parçası olar ama ben ümit edirəm ki Kamran'ın ev muzeyinde yer alacak, gelecek nesillere bak bu yazılar ötürülecek. Allah şehidimizin şehadetin mübarek etsin. Naila Ana bunu kabul edersiniz bizden. Ve burada demeli burada bizim mektedimler var. Mektedimler mektedimler. Kullardan efsanevi nağıllardan nur üzlü şehitlerim. Doğulubdur mert merdane, şah vüqarlı çok şahane. Ürəklərde unutulmaz, tarixlerde bir efsane, nur üzlü şehitlerim. Vətən deyə qurban gedən, öz canını məlhəm edən, döyüşlerde sine gelen, düşmenin bağrını delen nur üzlü şehitlerim. Raziyenin şah yugarı, eşki solmayan baharı, müqəddəsdi, əbədidi, tarixlerin yadigarı nur üzlü şehitlerim. Sağ olun uşaqlar, teşekkür ederim. Burada bizim değerli şehit analarımız iştirak ediyor. Müxtəlif bölgelerde, Bakı şehirlerinden Naila Ananın yanında olmak için, Naila Anaya destek olmak için şehit analarımız gelirdi. Goranboydan, Kürdəmirdən, Şəmkirdən ve ben istedim ki, o analarımız da öz ürək sözlerini desinler. Beylaqanın ilk şehidi olan Dadaşlar Kenan'ın anası buradadır, valideynleri. Gelin analarım. Allah ordumuzu korusun. Bizler hemşe gülsününden sonra ben bir şahit haber vardığında nasıl yaparım? Kaş bütün balalarımız özüm arzu.
arzularıma çatardılar. Kamil mənim oğlumun əsgərdir. Bütün mənə çox bağlıdır. Çünki onların toyları vardı. Bizim mənim oğlum qocalar toyunda iştirak edirlər. Allah hər günümüzə səbr versin. Nə deyim, ayın etmiş, oralar islam dələrdilər. Qismətdə yaşayırıq. Bizim də qismətimizdə olanlarımıza şəhidlik yazıldı. Allah oralarımızın yerini zəhmət edəsin. Allah hər bir aniyə səbr versin. Dövlətimizi qorusun, ordumuzu qorusun. Sürənçə bayrağımız uğrunda bizim oğluna şəhid olun. Günlərin torpaqlarımızı azaltdırın. Balalarımızın da uşaqdırın. Öncə mən də kəsi salam edirəm. Bugün biz Qəmrə balamızın ikinci illərində geçmişik. Burada oturanların hamısı şəhid anaları, şəhid valideynləri, şəhid yarlarıdır. Mən 19 yaşlı dadaşları Kənan anası Şəhbəyə alayım. Burada bu analar haqqında danışmaq, qarşıdan danışmaq mənim üçün çox ağırdır. Çünki bizim ağırlı yerimiz, bir sağalmaz yaramız, bir acımız övladımızı itirmişik. Bir gözümüz gülür, bir gözümüz isə ağlayır. Ağlayırıq ki, o cür balalarımızı itirmişik. Sevinirik ki, bizim evlatlarımız qalib dövlətin qalib evlatlarıdır. Mən fəxr edirəm ki, yenə bir evladın anasıyam. Allah bugünkü gündə Kəmran balamızın timsalında cəng şəhidlərimizin ruhu şad eləsin. Verilən insanların qəbul eləsin. Biz analara səbir versin ki, bağlı yükü çəkib apara bilək. Nailə bacım, Allah sizə səbir versin. Balanızın ruhu şad olsun. Görün, buyur ayırdan gəlmişəm. Cəfərin Tazirin anasıya. Kamranla bir yerdə şəhid olunurlar. Kamranın atasında böyün adı günüdür. Allah ona ömür versin. Kamranın da yeri cənnət olsun. Onların özlərinin də əhdi olubdur ki, biz Azərbaycanın gələcək nəsrə qoymayalım bu. Mahirdən biz torpaq almalıyıq. Elə də elədilər, elə də qəhrəman oldular. Özləri deyir ki, analarımız bizlə fərq edəsinlər. Yenə fərq edirik. Allaha şükür ki, 30 ilin torpağını aldılar. Gələcək nəsil uşaqlar azad yaşayır. Allah səbir versin. Qazilərimizə də Allah kömək olsun. Allah sizə səbir. Mən Şəmkirdən gəlmişəm, şəhid olucu İsəyənin amasıyam. Kəmranla isə bir yerdə sürüş verilirlər, bir yerdə döyüşürlər, bir yerdə də şəhidin zirvəsi qalırlar. Allah ordumuz qorusun, Allah qazilərimizə şəfa versin, Allah bütün şəhidlərin və cəmdə hücum olsun. Qazilərimizə can sağlığı versin, bir də bizim növbəyəsən. O, azı günləri yaşatmasın, inşallah verirsin. Sizdən iki ildir ki, bir yerdəyik, bir-birimizə dayanma. İnşallah ki, hər zamanda bir-birimizə yaxın olur. Bir-birimizə dəstək olur. Mən bir daha bir yerdə hazırlayım. Mən Əliyev Salimin olması, sonuna salim. Əvvəla hamınızı salamlayıram, şəhid analarına, şəhid atalarına. Allahım sizə səbir versin, özür versin. Bu ağır çətin sınaqdan uzaq çıxar. Axıra qədər bu dərdi yaşaya bilək, yaşayaq ki, yaşadaq. Bir də mən demək istəyirəm ki, bugünkü gün
Cəmi şəhidlərimizi deyirəm. Yəni 90-cı ildən, 88-ci ildən başlayıb 2020-ci ilə kimi olan bütün şəhidlərimizi Allah yerlərini rahat eləsin, məqamlarını uca eləsin. Yəni birinci vətən müharibəsinin şəhidləri olmasaydı, bugünkü gün bizim 20% torpaqlarımız işğal olmazdı, 80% torpaqlarımız işğal oluna bilərdi. Ona görə də biz əvvəlcə birinci vətən müharibəsinin şəhidlərini yada salmalıyıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. 44 günlük qəhrəmanlarımıza, birinci Qarabağda şəhid olanlarımıza, qazilərimizə, əskərlərimizə, Allahdan qazilərə sağlamlıq arzulayıram. Can sağlığı versin. Bugünkü gün orduda bizi qoruyan, soyuqda, istidə, bizi qoruyan əskərlərimizi, zabitlərimizi Allah qorusun. Biz fəxr eləməliyik, analar, bizim evlatlarımız tariximizə yeni bir tarix yazdılar. Biz bu cür oğlanların anası olduğumuz üçün nə qədər ac olsa da fəxr eləməliyik. Çünki onlar bizə bir ömür boyu fəxr qoydular. Allah bütün şəhid analarına səbir versin. 90-cı ildə qələmpirin gözündən tökülən qanlı gözyaşını 20-ci ildə xarı döndü, Şuşada sildi. Biz bununla fəxr edəyik. Allah razı olsun, Allah hər kəsə səbir versin. Allah köməyiniz olsun. Nailə xanım, Allah sizə səbir versin. Kamranın bugün ışığına yığışmışıq. Allah bu dünyasını versin. Mən onu seçmirəm. O bütün şəhidlərimizlə bir yerdədir. Hamısı onlar qardaş olduğu kimi biz də doğmalaşmışıq, əziz olmuşuq. Allah hamımıza kömək olsun. Çox sağ olun. Allah 92-ci il qurucu qədər olan şəhidlərimizdir. Rəhmət eləsin, məkənləri dərmək olsun, məqamları ucaq olsun. Allah ordumuzu qorusun. Allah bugündən sonra müharibə yoxsuz yaratsın, əmrəmanlıq yaratsın. Bir daha qalanlarımız körpələri müharibə üçündən qarşılaşmasın. Nailə başı Allah sənə səbir versin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qadirlərimizə tan sağlıq. Çox sağ olun, dəyərli şəhid analarımız. Allah həmrəmizə səbir versin. Dəyərli ziyalılar. Biraz öncə çıxışlarımızda qeyd etdiyim, biz Azərbaycan Respublikasının şəhid ailələri, əlləri, müharibə veteranlarının İqlar Müdafiəsi İstimali Birliyi olaraq bütün tədbirlərdə, şəhid tədbirlərində yüksək səviyyədə iştirak etmişik və anaların dərdinə şərik olmuşuq. Düzdür, o elə bir dərddir ki, onu heç kim ana qədər çəkə bilməz. Amma məsələ burasındadır ki, ən azından mənəvi dəstək olmaq bunun özü böyük bir vəzifədir. Ona görə mən xahiş edirəm cənab sədr Tahir Məmmədovdan yaxınlaşsın bura, onun xeyir duası ilə bizim 30 ildən çox 52 min üzvü olan təşkilatımız tərəfindən tərtib edilmiş loqonu və döş nişanını cənab sədrimizin iştirakı ilə, xeyir duası ilə biz Nailə ananın, o belə deyərdim, oğul dağı acılarını yaşayan, necə deyim axı, deyə də bilmirəm vallahi, yəni çətindir, həqiqətən çətindir, çox çətindir, bir aniyyə təqdim etsin, bəli, yəni son budur, hər zaman biz həmişə sənin yanındayıq, bundan sonraki ömrümüzü də şəhid ailələrlə, onların yanında xidmət göstərməyə hazırıq. Yəni, bunu ifadə edirəm. Tayman, zəhmət olmasa döyüş nişanını aniyyə təqdim edeyim. Üstündə gül işarəsi şəhid rəmzində şəhid. Bunun üstündə Kalaşnikov avtomatı qali işarəsində şəhid. Və qaliyyəslə yaralanıb xəsarət olan şəxslərin, yəni əlilik rəmzində şəhid. Və Azərbaycanın ərazi bütövlüyü həm də xəritəsini tam şəkildə suveren Azərbaycan xəritəsini təmsil edir və mən bunu sizə təqdim etməkdən məqsədim oldu ki, bu bayrağın üstündə, dövlət xəritəsinin üstündə şəhidli təmizi həkk olunubdur. Kismətində böyük qırıldı, babacan təqdim etdi. Çox sağ olun Tahir müəllim, Kamil müəllim. Təşəkkür edirik, var olun. Allah şəhidlərimizə məkanı cənnət, məqam
yerimiz zəfər tarixini yazan zəfər şəhidlərini. Şəhidlər bizim qan yaddaşımız, bugünümüz, sabahımız, gələcəyimizdir. Dastana dönən, tarixə dönən zəfər şəhidlərimizə eşq olsun deyirəm. Zəfər şəhidləri ailələrinə eşq olsun deyirəm. Nailə ananın timsalında bütün anaların hər birinə Allahdan sağlıqlı ömür diləyirəm. Və burada bizim Nailə anamıza dəstək olmaq üçün Vətən Bağı İctimai Birliyinin deməli, sədr müavini Xəyali Xan Məhmədova iştirak edir. Elə mən bu arada istəyirəm ki, onu dəvət edeyim. Məkanı cənnət olsun, məqamı uca olsun. İnşallah ki, bununla da biz şəhidlərimizə bəs olsun daha bizim üçün çox ağırdır. Rəziyə xanım, çox təşəkkür edirəm sizə. Hər zaman bizim analarımızın yanında olubsan. Füzuli rayonun qeyrətli qızı. Nailə ana, başın sağ olsun. Çox sağ olun Xəyalə xanım, sizə də, Emin müəllimə də işlərində uğurlar diləyirəm. Hər zaman şəhid ailələrin yanındasınız. Yani bu çok bizim size verir, biletlerimiz en, yani ünlü bir şey tasarlı olabilir. Ama ondan artık kimse kutu satmaz ki anıya, atıya, evladı bari de tasarlı olabilir. Biz haradasa bir iki ay bundan önce Nailə Anacı'ya gelende söhbet esasında mağdur oldu ki Kamran Bərəkə Pədər qulluq edib və oranın komandiri bizim yaxın dostumuzdur, Elviz Nəfəlov. Mən ona zəhv vurdum, Nailə Anayla danışdı və Elvin onda bir kəlmə söz edir ki, kaş mən şəhid olardı, Kamran sağlamardı, Kamran tərbiyəsi ilə, əxlaqı ilə, mədəniyyəti ilə bizim əsgərlərə örnək ola biləcək, örnək ola bilən bir əsgər idi. Mən dedi ki, mən heç vaxt Kamranın şəhadəti ilə barışmam. Çünki Kamran neçə ay mənim öz yanımda burada xidmət çəkir. Bir daha başınız sağ olsun. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onlara biz neynəsək də borçluyuq. Çünki canımızda can varkən bir ömür boyu onlara borçluyuq. Azərbaycanın qeyrətini, Azərbaycanın mənliyini, şərəfini onlar 28-30 ildən sonra geri qaytardılar. Ana başımız sağ olsun. Allah səbir versin. Sağ olun. Sağ olun.